Emek ve Ailenin Sosyal Müdafiəsi Nazirliyi yanında Dövlət Sosyal Müdafiə Fondu az öncə məlumat yayıb. Doğru Xəbər Azərbaycan bildirir ki, fondun məlumatında deyilir. Aprel ayının 9-unda Bakı və Sumqayıt şəhərləri, eləcə də Abşeron rayonu üzrə pensiyaların ödənilməsi nəzərdə tutulub. Məlumatda qeyd olunub ki, güzəşli şərtlərlə pensiya hüququna malik olan şəxslərin pensiyaları da bu ay qrafik üzrə hissə-hissə ödənilərə yekunlaşdırılacaq.